Salam şef. Dedilər lampçıqa yanıb, hə? Bura bax, yenə gecikirsən sən. Utanmırsan? Avtobus gözləyirdim də. Maşın alacağam, kreditlə. Şef, keçən dəfə də demişdim, elektron qeydiyyatdan keçirin də məni. Maaşım da görsənsin bankda sistemdə. A kişi, neyinir sənə maşını? Evin kağıtlımlıqdadır. Piyada ged, gəl də, cana da xeyirdir. Şef, nə olar, rəsmiləşdir də hər şeyi. Bir dənə əmək müqaviləsini bağlayaq, vəssalam. Bağla. Müqaviləni? Lampanı bağla. Əmək müqaviləsi bağlamaqdan imtina 25 min manata dək cərimiyə səbəb ola bilər. İşi düzgün aparın, əmək müqaviləsi bağlayın.